Qız Atası serialı başladı. Dört kız atası, dört de kürəkən. Evləri olub onlara məskən. Hər biri gözləyir təkcə öz xeyrini. Nazı gizlədir onların eybini. Biri saxtakar, biri qıskanan, laf havalanar burada qalan. Dört kız atası, dört də kürəkən. Evləri olur onlara məskən. Kız atası. Deyər bəlkə bu 40 mini italyanski mebeldə yatıb. Çingiz, ay Çingiz. Deyirəm, sənin də atamın verdiyi pulu cırta burada xərcləməsəydin, indi öz evimizdə, öz isti yatağımızda yatardın. Mən də sənə deyib, patmosda dünyanın naz neymətini gətirərdim. Amma hanı? İndi bax, gözləyirik burada sıçan kimi güdürük ki, babam evdən çıxsın, biz qaçıb girək içəri. Belə yaşayış olar. Ya, bu nədir? Təhminəm, pəncərələri bağla da, deyəsən milçək girib qulağımın dibində zızıldır qoymur yatmağa. Milçək, ha? Milçək deyil, mənəm. Mənəm, eşitmirsən sən məni. Milçək. Neyiniyim, ey mənindir? Mən neyiniyim, yatıram da, adam da öləm, yatmalıyam, yatsa yox. Siz evdə yatırsınız, mən də burada yatıram. Nə var burada? Çəkil o ana, papa gəlincə mən də yatıram. Xoruldama. Nazı, axşam sənə deyəsə sözüm var idi. Pa. Sən də üzünü o tərəfə çevirdin, yatdın. Eləmi? Yorğun idim də, yatdım. Neyinim, dört qız olması ilə deyil ki. Bütün evin işi mənim üstümdədir. Sən elə olanda yatmırsan ki, gəl sən işdən deyirsən, başım ağrıdı, yorğun oldum, yatıram. Mən də elə. O da yaxşı, da yaxşı. Ay, vidadi. Nə deyəcəydin ki mənə gecə? Bugün Ukraynadan qonaqlarım gəlir. Hə. Çincə deyərsən gəlib 2-3 gün bizdə qalsınlar. Hə. Bizim qonaqlar da geçsin, onun evində qalsın. Əslan, bağla, bağla. Ay, vidadi. Hı. Hansı evində? Belə məndən 70 min alıb tikdirdiyi həyat evində, Nazım. Bildiyin, mənim haqqım yoxdur evində qonağımı yerləşdirməyə. Eləmi? Əvvəl, sağ ol. Hə, hə də. Onu deyirdim. Onu demək istəyirdim. Elə mi? Hı. Ay, bu dəfə hər şey başqa olacaq. Başlanıram. Mənim ayağımdan vermək lazım deyil. Gəldə Ukraynkaların ayağının altında, bildin? Özür də ki, bu dəfə mən bütün bunları mamaya deyəndə eləmi? Sən eləşmirsən maşı ilə şapağına. Gedib hər şeyi papama deyəcəm. İndi sən görərsən, mən sən başımını oynatacağım. Dayan, Alik, gözlə. Deyən, bağlayayım mən. Deyən, sapı çıxır. Hadi, yaxşı, da yaxşı. Ay, vidadim. Deyirəm ki, deyən, əqqablarını orada. Bu Çingiz... Çingiz, sən nə demək istəyirəm? Deyirəm ki, bu qonaqlarımı Çingiz gilə nəyə aparsan? Bakıda o cür gözəl otellərimiz var. Apar, geniş qəşək qalsınlar. Çingizin o həyətdə tikdirdiyi dar evdə qonaqların nə işi var, hə? Həyət evi dar niyə olur, Aynazı? Bugün Çingiz dedi ki, 3 mərtəbəli imarət tikdirmişəm. Sənin yanında dedi də. 3 dedi? Hə. Nə bilim, mən 2 bilirdim. Deyirəm ki, bəyənmir səni, Çingizi.
3 mərtəbə qaldırıb, görürsən mi? Heç nə, heç nə, nəyin əhtək? Qapı da ölür. Görən kimdir? Əşkərdən əşkərdən. Səlam mələk. Səbiş, səhər-səhər nə olub ay qızım, xeyirdir? Hə, papa, xeyirdir. Elə özüm səhər təzəndən gəldim ki, sən işə getməmiş, səni gör... Ay, böyrəyim! Ay, nəzim, oğlum, qızım, nə dərdi var? Böyrəyi ağrıyır. Dünəndən ağrıyır, indi gəlib. Dilim qabar olur ki, ay, bala, o köynəklər giyir səni buradan, giyinmə, bala. Bax, bu nədir bu havada giyinib gəlməsən, hə? İndi maması ona ramaşqalı çay dəmiyəcək, eləmə, mama qoru qar. Yox, ay, mama, papa, mən böyrəyim ağrımır. Ay, böyrəyim! Görsən, ağrıyır. Nə paltar giyin. Get, get maman qurban. Sən get, indi mama gələcək, sənə it bunu da dəmləyəcəm. Sən narahat olma, dərmanlarımı qoymuşam. Bir-bir at, vidadı. Keçən dəvədə safetkəyə yazmışam, iki-iki atma. Dayan, dayan. Mən heç olun, uşaqlara yaxşı bax. Sən gözlüyüm, sən gözlüyüm uşaqlar. Yaxşı, əlinə başına paltar giyinsin bu da. Giyinəcək. Böyrək də təzə çıxdı. Nəyin yək, daha iyi bir yox. Gör, nəyin işlə. Siz də qatırsan. Televizora baxmırsan, qızın. Xəbərin yoxdur, dünyada nələr baş verir. İndi həkimlər deyir ki, yeməyi qəşşəklə çeynib, sonra odun ki, mədənizə ağırlıq eləməsin. Ona görə də mən indi olan hamısını qatacam, bax burada gördüyün kimi qəşək mikserinə qəşək qatacam. Sonra da onu vuracam bədənimə. Yaxşı qarışdıracaq, çeynəcək, mən tutacam. Heç olmasa bal qatma, Çingiz. Deyirəm, Kulinariyanın ən yüksək belə göstəricisidir bu. Boğuldu, Ay, gözəllikdə mənə xasiyyətdə ifri təbiblərinə oxşamış. Sən bilirsən ki, atın ürəyi xəstədir və durub problemlərinlə gəlməsən, özü də bilirsən ki, onların nəsli ürəkdən gedir hamısı. Nə durub gəlməsən, az mən sənin atı ucumun içində saxlayıram. Gözləyirsən ki, atın nəsli olsun. Ver bura dedim. Ver bura dedim. Ay, mama, yox, oxum. Ver bura dedim. Ay, mama. Kes, kes səsimi, kes. Otur, otur. Mama, sən bunu mənim başıma atma, ye. Otur dedim. Sən bu Alikın başına çırptı, mama. Niyə, nə olur? Neyir Alik? Ay, mama, hiç bilirsən o mənim bu dəfə necə xəyanət eləyib. Nə? Alik.
sənə xəyanət eləyib. Heç bilirsən necə, hansı şəkildə? O sənin də əllərin, ayaqların şil olsun Alif. Nətər var, danış görüm, sən çöldər bu dəfə görüm, danış nə olur. Danış, danış. Həh, tez elə. Papulya. Ha. Buyur. Hə, qızım, sağ ol. Papulya. Bu qəndilən Instagram səhifəsində bir dənə böcək çanta görmüşəm. Papulya, Papulya elə qəşəyidir ki, istəyirəm ki, bəbüşkoyu ondan alım. Cəzə versən, mən gedim axtarım, tapım. Ay, qızım, sən mənim katibəmi işləyirsən. Hələ sən bilmirsən ki, o böcək subqaların Azərbaycana bizim şirkət gətirir. Həmin o məşhur müğənnilərə də onun hamısını biz hədiyə eləmişik. Abala, o balıq yağı almışdım ha. Sən arada ondan bir iç, beyninin pası açılsın. Papulya! Hə? Balıq yağı içmək üçündür ki? Aa, mən də ondan mebellərin üstünü silmişəm. Deyirəm axı, evdən əllərimdən balıq iyi gəlir. Qızım, o özündən geri qalmayan ərin haradadır, onu çağır, ona deyiləsi sözüm var, tapşırığım var. Somalı bax, Alikın Ukrayna peçatı, giriş çıxır. Yalan deyir. Mama, evli kişinin Ukraynada nə iş ola bilər? Bu səni yanasan, Alik. Mən də bunu sakit bilirəm. Sən Ukraynkaların çiynində gedəsən, Alik. Sən qudurtdun, mama onu. Sən qudurtdun, deyirdin ha. Kişi gəzər, kişi gəzər. Bax, o da əlini ayağını açdı, gəzdi. Sən Nazı da şıpka tutursan. Nazı demişdi, bəli. Amma elə deməmişdi ki, kişi gəzər. Kişi gəzər də, amma... Arvadı ilə gəzər, çıxar, çöləyə, baca, bulvara, parka gəzər. Az, sən kimsən ki, məndə bir aşıb qaxtarırsan, burcun baş. Sənin o spiralı oxşayan o saçlarını jılqa kimi dartaram. O başındakı broşkanı çıxart. Niyə? Çıxart, heyifdir, qırılmasın. Başındakı broşkanı çıxart. Səni zəlil olasan. Az bunların dördü məni öldürəcək. Öldürəcək. Rəhim dayında. Maması ölsün təhmişin. Kim görüm təhmişin? Bir ay təhminə. Maman qurban. Haradasan bala? Qəşək tatlıdır. Ye, ye. Ye, özün görəcəksən. Gözümə işıq gələcək. Görürsən, necə tatlıdır? Yoxsa qarışdır. Yeyirsən mi başına dönüm? Ye, ye, elə ye, biçirsiniz ki, elə bir Antalyada, kurortdasınız, nə bilim, oteldəsiniz. Az xəbəriniz var, Atozun xaricdən qonaqları gəlir. O yeyiniz, mən kəyib olanı, mən kəyib. Bəs xəbəriniz var ki, ha, Atom deyib ki, qonaqlar Çingizgildə qalacaq. Sevinin, dən öz sevinmirsiniz. Sevin, niyə sevinmirsən? Öldü, öldü, adıma xəbəri belə qəfil gəlir, nə var? Heç nə olmaz sənə. Mənə düşdü. Xəbərim var. Ölmüşdün. Az ölməz, pis adama iş nə olmur. Maşinlik. Neyinəcəksiniz, ha? Hansı ev aparacaqsınız? Ha, Papulya. Hə, yığışdır onu. Yığışdır. Çox sağ ol, balaşqa. Səbuy, gör nə deyirəm. Bugün mənim Ukraynadan qonaqlarım gəlir. Gedirsən, maşını qodduyursan. Hə, bir yaxşı. Hə, hara gedirsən, qayıt bura görür.
Papilya, sən özün demədin get. Mənə gedin maşını qoydayım, sonra gəlim sənin yanıma. Nə sözüm varsa onu yerinə getirim də. Özün demirsən ki, ağzından söz çıxan kimi yerinə getir. Düz demirəm, balaşqam. Mən nəzakətin sözü ilə sizi niyə işə götürdüm axı? Mən nə bilim, Papilya? Gedirsən maşını qoydayırsan, hə bir dayan görüm. Hə bir axıra qədər qulaq as, gör nə deyirəm də. Maşını qoydayırsan, amma bura qayıtmırsan. Gedirsən aeroporta, Ukraynadan gələn mənim qonaqlarımı götürüb aparırsan evə. Başa düşdün? Hardan gəlir? Ukraynadan. Yaxşı, Papilya. Evet, yaxşı. Hadi git. Papilya, olur mən də gedim. Onsuz mən dəmlədiyim çayı bəyənmirsən, özün sözü biçirsən. Bala, gedi, git. Tək ki, mən sizi burada az görüm. Gedi. Of. Haradasan, ay Isabella. Kalmışam uşaq əlində. Cingiz'in 70 bin manata tikdiyi imarət. Pəh! Gözəlliyə bax. Bax bu evə bir dənə kölgə salan baba bu qapıdır ki, papağın o şirkətindən ayaq yolunun qapısıdır. Gə bax, həmin qapıdır. Gətirib qoyub, bax bu imarətə yaraşmır, düzdür? Ev yox, onun da vaxtı gələcək, dəyişəcəm. Əsas ev düzəlib, qutardı gedi, qapı boş şeydi. Hoş gəlirsiniz, Nəzakət ana. Hoş gəlmiş. Çingiz'in evinin qapısını, pəncərəsi, bacasını, bütün bax, hər bir şey açır, üzvü açıqdır. İstədiyin vaxt gələ bilərsən, amma incidim. Sistislova qəlbən çox incidim sizdən ki, mən Çingiz bu boyda əziyyət çəkib etdiymişəm, ev gör deyə gəldiniz əli boş, bir dənə qarovqa, şokoladlı qarovqa gətirəndiniz gələk. Niyə gətirməz? Ə, sən köz görürmə? Nə qarovqa şokolad? Al, siz ər arvat məni dolamısınız. Ay Çingiz, sənin bu qapıva nəzakət qara led bağlasın. Mən elə bilirəm ki, sən heç olmasa, deyirəm, indi uşaqdır da, bir mərtəbəni eləyib, qaldırıb, qalıb indi ikisi üçü. A, sən üç dəfə nəzakət bu çiğnində qaldırsın, aşağı saldırsın, qaldırsın, indirsin. Az, məni ələ salmışsın, sən anəmək. Naska! Naska! Naska, sən indi güya məni eşitmirsən də, Naska, hə? Sənin o qarışqalı fil eləyən qızın var, ha? Başlıq yerə məni boş yerə qısqanmağa. Naska, mən istəyirəm sən biləsən ki, mən səni anam qədər çox istəyirəm, Naska. Momentlər olub ki, mən anamı sənin ayağıma vermişəm. Eşidirsən məni, Naska? Açdı qapını. Ha, sən nənəmi? Mama, ona baxı, pəncərləri təzə silmişdim, yağış yenə ləkə salıb. Yağış deyil, o qananquşdur, mini şey... Az! Mənə nə salmışsınız siz? Bəs mən sənə deyəndə bilmirdin? Ah, toza nə cavab verəcəksiniz? Bu, mənim daha sizə sözü. Bu, sənin kimi kürəkənmiz. Cavab verdim amma ya. Mən xahiş edəm. Burada səs salmayın, qonuşlardan ayıbdır. Oh. Məni mədəni adam kimi bilirlər. Keçək içəri danışaq. Aslı fəni dolu, məni küşkülmə tutacaq. Az sənin ərvin baş işləmir. Mamba, ya sənin başın işləmir, yox vəlkə nəzakətin baş işləmir. Az, vidadi bu ərin qrabit ilə o boyda pul verəndə sən amalı mənim, babal mənim, pul vermək mənim, pul vermək mənim gəzirdin. Ondan yadına düşmürdü mü ki, siz ev dikməlisiniz? Bəlkə elə düşünürdün ki, ipoteka ilə ev almışsan artıq kimi özlədin? Hə? Düz deyir, hə? Düz deyir. Hə? Düz deyir. Mən neyiniyim, ay baba? Bax, zəng eləyirəm. Çingiz evin vəziyyəti nə yerdədir? Deyir mənə ki, əlimdə daş yoxdur, bazara gedirəm. Səhər zəng edirəm, Çingiz evin vəziyyəti nə yerdədir? Əlimdə daş yoxdur, bazara gedirəm. Əlimdə daş yoxdur, bazara gedirəm. Mən də elə verəm ev tikir. Nə bilim, bu domino oynayır. Domino xanadadır bütün günü. Niyə demirdin ki, Çingiz o daşlar bir gün sənin təpənə düşəcək? Mən nə bilim? Niyə gəlib nəzarət eləmirdin, hə? Məni bu dünyada əgər başa düşən yeganə bir qadın varsa, o da sənsən, Naska. Onu biləsən. Kim istəyirsiniz? Evin kişisini soruşarlar. Naska evdə. O səni görmək istəmir.
deyib. Az səsim batıb, saçımı dibə ağarıb, özüm gözüm qırışıb. Az siz onu gözləyirsiniz ki. Mən ölüm, qabarım, bastırasınız. Düz deyirdən, düz deyir. Tüpürüm sizin kimi övlatlara. Dört tane kız böyü dördünden de yaramasın. Yazık arvat neylesin? Bir doş belə, sen belə, obsi elə, elə obsi demirmiş, danışmasın. Adı da çaymışlar, ben danışma, küçümcem onlar. Ne istiyorsun bana onu? Öldürme istiyorsun cavan canına ki. Sana da bir doş da bunu bastırım. Tıllara, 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 tıllara. Gitsin öz için teze arvat alıp, teze mama getirsin. Lan abi! Yok! Heç vaxt, heç vaxt olayım ben. Ağlama nəzakət ana, Çingiz oğlun ölmüyor. Geç çıx balkona biraz hava al, yoksa ürəyi tutacak öləsin. Çingiz, sen beni hələ salmışsan. Çingiz hansı balkondan danışırsan? Balkondur da bu, hamısı hər... Az siz hələ salmışsınız. Mama, niye? Keçdə keçsəri, mən çox görmüşəm. Gir aboya da bax, gir pollara da bax, parkete da bax, keç evə, keç. Az siz beni hələ salmışsınız. Az siz beni yıllamışsınız. Evimizi yıktı. Az sen beni dolamışsan Çingiz. Çingiz sen beni hələ salmışsan. Dayan orada. Dayan orada. Dayan orada. Mən başa düşürəm. Mən başa düşürəm ki, qadın qısqanc olar. Normaldır. Amma sən ağını çıxartmışsan, özündən xəbərin var. Mənə dedin ki, telefonunda parolivi dəyiş. Mənim barmaq izimi qoy. Dəyişdim. Dəyişdim, sənin xatirvə dəyişdim. Dedin Instagramda nə qədər sənin izləyicilərin varsa, hamısını at bloka. Sənə görə 120 min izləyicimi, Mədiş, ağlaya-ağlaya gözü yaşlı atdım bloka, nə var, nə var, səbişin ürəyi belə istəyir. Mən başa düşə bilmirəm, mən bu Instagramı kimi üçün işlədirəm, hə? Bir sənin anın, bir mənim anam, bir də sən özün izləyirsən məni. Mən gündə bu 5 şəkli kimə görə paylaşıram? Danışmayacaq, danışmayacaq. Gör necə məni partladır, eh? Az cavab ver də. Divara dedim də mən sözü, hə? Təminə bezdirmişsən, sən məni bezdirib bunu görmürsən. Köz sənin başına. Az, nə fikirləşirsən sən, hə? Nə qoyun kimi gözünü döyürsən üzümə, hə? Atom qonaqları harada gəlib qalacaq, hə? Bax, bunu fikirləşməliydi. Bunu fikirləşməliydi ki, Çingiz nə iş görür? Nə iş görür? Daşı bir daş üstə qoyub, onun başına daş düşsün elə daş. Az, sənin xəbərin var ki, bu ev tikiləndə sənin atonun heç xəbəri yox idi. Nazı qoydu kaskanı təpəsinin ortasına düşdü ustaların canına. Hə, beton tökən görürdü Nazı bir şey belə düz eləməyib, armaturla canını alırdı az. O birisi elə, bu birisi elə, hamısına nəzarət eləyirdi. Az kitaylar kimi 24 saat işlətdim onları. Aç susuz işlədilər, üç mərtəbəli evi 15 günə tikdilər, verdilər. Budur Nazı, nəyini bitir, gidir, gidir. Gidim ki bunu. Yeri, yeri çık, yeri, git. Bir tane kızarmış kartof iyi gelir. Gitti, geldi, yoruldu, yorlandı. Ben hemen acılandı, hemen acılandı. Ama kartofun ki yanında kahveti olmadı kızarmış ha. Apar, apar. Apar qayt, apar qayt, lazım deyil. Çingiz, deyirəm üz gördüm mey səndə. Bura mənim atamın evidir. Heç mən belə əklə girib çıxmıram bu evdə. Elə rahat gedib gəlirsən ki. Kotlet istəyirsən. Darıxma. Papa biləndən sonra ki, sən orada ev tikməmsən, sənin özünü kotlet eləyəcək. Darıxma sən. Səbişa. Səbişa, mən sənə xəyanət eləməmişəm. Mənə şər atma, eşidirsən. Mənim adıma söz çıxartma. Nə qədər ki, o yediyibi mən sənə haram eləməmişəm. Bacunla sağollaş, dinməz, söyləməz. Qalx ayağa, düş qabağıma gedir yevə, tez elə.
Alik, başımın üstünü qara bulut kimi kəstirib, nə gürüldüyürsən burada? Aa. Onsuz da mamamı görən kimi, leysan kimi gözünün yaşını təkəcəksən. Səbişa, həyatım, burada stop. Sən deyəsən, qorxu ilə hörməti bir-birinə qarışdırıb səhv salırsan. O, sənin sarıbaş anan var, başını kişi başı kimi qırxdıran. Nə var, nə gözlər və bələtmirsən, səhv deyirəm. Mən onun üçün vidadı deyil, amma eşidirsən nə deyirəm sənə. Mən Alikam, mən onun üçün vidadicim deyiləm, məni riqrof qələsin. Hə? Gəlin, gəlin, buyurun, buyurun. Yata, daha çəkdik. Sür bala, sür git. Hə, Firuz mənim, hoş gəlmişsiniz bir də. Sağ olun, sağ olun. Çox sağ ol, Vidadi mənim. Vidadi mənim, taksi sürücüsünün yanında deməyə utandım. Bəyəm, bankrot olub maşını zadı satmışsan ki, bir saat biz aeroportda səni gözləmişik, sonra bizi taksi ilə qarşıladık. Hə, yox. Mənim sürücüm, çox üzr istəyirəm, öz kürəkənimdir. Mən onu göndərmişəm ki, aeroportda sizi qarşılasın. O da biraz cavandır da, gedib Qəbələ aeroportunda sizi gözləyir. Mən də qəsdən onu göndərdim Naxçıvan aeroportuna ki, qoy qalsın yollarda. Gəlin, dayanmayaq. Gəlin, kişi içəri. Çox xoş gəlmişsiniz. Gəlin. Vay! Vidadinin Kaynadan gələn qonaqları gəldilər. Axı, niyə belə tez mən evi tikib qutarmamışam axı? Yağmur oldu. Dəmir! Dəmir! Dəmir tez olacaq qapını. Qonaqlar gəldi tez. O naskadı, maskadı, kaskadı nədir? Gələndə ona deyərsən ki, səni qataram nəzakətə. Nəzakəti qataram Vidadiyə. Hamımızı bir-birinə qatıb həftə becərə döndərərəm, ha? Alik, danışığıma fikir ver. Aaaa! Ay, sənin də səsin çıxdı. Sənə də dilin uzadı mənim üstümə, hə? Mənim başıma sən nəzakət olmasan? Alik, anam arxanda dayanım. Belə başına deysin onun mənim arxanda dayanmağı. Ölümdə heç bir dəfə o mənim arxanda dayandı, hə? Çinində nəlbəki sınan mən. Küreğində şvabra qırılan mən. O nar çubuğu ilə bədəni zoğ-zoğ olan mən. Mən sizə deyirəm, indən belə nəzakətin təzə gəlin kimi gününü bundan sonra qara eləyim, siz də baxın. Mənə də a... Ali, kimin gününü qara eləyirsən? Kimi? Naskanın? Nə oldu? Firuz mənim, bu Çingizli mənim böyük kürəkənim. Çingiz. Çingiz. Bu da Firuz müəllimdir, həmişə haqqında danışdığım Ukraynadan gəliblər, dostum, qardaşım. Hoş gəlin, səhva gətirir Çingiz müəllim. Bir neçə gün Bakıda bizim qonağımız olacaq. Nə yaxşı, əlbəttə Bakıda bizim qonağımız olacaq. İcazə versəniz, bu gələn iki dənə gözəl xanımı da mən belə öpüb bağlıma basıram ki, xoş gəlin, səhva gətirir. Ay, Çingiz, Çingiz biraz zarafatçıldı, hə. Hə, onlar bizim qonağımızdır. Bax, Naratom, Çingizin canlandı olsun ki, bax, bu müəllimin də kimi, elə bir öz kimimiz kimi. Bax, elə baxacaq, icazə verin bu iki dənə gözəl xanımı Çingiz tanıdığı qəşəng bir dənə oteldə yerləndirsin. Çingiz, bu qonaqlar oteldə qalmayacaqlar, sənin evində qalacaqlar. Gedəcəyik sizə. Nəzakət hələ... Azala yerlə görür odak yürü kəfərim. Çal, iç. İç, iç. Ay, Naska. Can, Naska. Naska, mənim hansı... Bu
pasportuma yanaşır ki ben Kiev'e istirahate gelip ayda. Alek! Anne sen Hans Sebastian bir gecenin içinde Ukrayna'ya gelip gelmişsin. Niye? Buna bak. Kız kız sen yadıma gelir. Ne? Bir daha diyeceğim bir defa Truska geçse istirahate gitti. He. Sen de meğer yolladın ki gel onu yokla gider. Ben de gittim. Bütün otaklarını abhod eledim. Pencereden baktım ki bu muayicesini nece alır. Nece istirahat edir. Kaydıp geldim. Vermin baktım peçatıdır da. Elədi, elədi. Deyirəm ki senin düz başına bak. Qapaz olsun senin tepenin ortasına. Aa, sen ne kadar bu insanı kıskanırsa kör olup, gözün kör olup. Bu cür uşağı kıskanmak olar. Bilirsen seni nece sevir. Can mama kurban, can. Bit kimi burada gidilmem. Sen de tez açma kömeğine uşağı yemeği hazırlayın. Allah bilir Alek'in dili ağzı avcından tutulub. Elə mi mama kurban? Elə mi? Dur, dur. Hara gel, hara parası. Dur, gel gidi. Otak sende mama kurban. Dur, gel gidi. Yaşı. Diyan az şeyler. Alek, sen için donla pişireceğim indi. Sen bir şey yapın. Gidin donla. Ben bile de başarım ama sen bir şey yapın. Ha? Aa, salfet kolar düştü. Gelin, gelin. Hoş gelmişsiniz. Frodite. Buyurun, buyurun. Geçin içeri. Geçin içeri. Gelin. Ay Nazlı. Ukrayna'dan dostum gelip. Gelin buraya. Çekil. Firuz benim, hoş gelmişsin. Sağ olun, çok sağ olun. Frodite. Çok sağ olun. Hoş geldin. Frodite. Sağ olun, minnettarım. Çok sağ olun, çok sağ olun. Hadi yakışın, da yakışın. Alek. Sen gördün mü Doş'un Ukrayna'dan gelen konaklarını? Gördüm. Nasıl mene de yandıran eli odur da. Mene pasportuma bir tane Ukrayna peçatı düşen gibi. Daska yumruğu mene alnıma peçat gibi vurur. Sen ağlama da sen ağlayan da ben de ağlamak istiyorum. Ağlama, ağlama. Bir de ağlama, ağlama, ağlama. Eyb yoktan. Elə çıxır ki, bunlar bir dənə o ukrayinski peçata görə səni sıxışdırıblar. Sən heç narahat olma. Ni boysa, ya s taboy. Neynirsə? Görəcəksən. Yağır indi orada havalar. Bəli, bəli, bəli. Dostin, dostin. Hadi kız, kız. Yoşki, yoşki, niye abraşetmeyin? Ayıptık olma. Eşli, sen nezaket mi var? Olur. Gör ne deyirəm. Bunlar o boyda Ukrayna'dan gəliblər. Ukrayna. Ukrayna'dan gəliblər, əli boş gəlib bir dənə Krayinski konfet gətirməyiblər. Aa, Çingiz. Onlar içəri girəndə mən onların əlinə baxdım, heç nə yox idi. Deyirəm ki, onlar işinə gətirməyiblərsə, mən belə bir dənə broiler alacağım, verəcəm qızlar pişirsin, qoysunlar qabanı yesinlər, nə eləyəsəyəm ki? Heyf, sən axı uzaq görən, gözü açıq nəzakət xanım idi, nə oldu, heç nə hissələmirsən? Qıya əli boş gəlib, hanı əli boş? İki dənə Krayinski şakalarla gəlib bura, biri Tanitska, biri də Yulitska. Başa düşmədim, nə demək istəyirsən? Niyə iki nəfər? Anlamadım. Necə sən o Mimino'ya baxmamısan kinoya? Deyir, skajı püz badrugu vazmiyot. Çingiz, nə demək istəyirsən sən buyla? Nə demək istəyirsən? Kör, kör, gör, gör. Demək istəyirsən ki, vidadi, mən onların başına oynaqcım Çingiz, sən də bax, nəzakət hələ ölməyib ha. Nəzəkən hələ ölməyib, ha, sən Ukraynada durub basa-basa gəlmişsən. Paşli! Gəl, paşli! Fritə! Çox ayıb olsun. Firuz müəllim. Çox! Ayıb olsun dedim sənə. Firuz müəllim. Aynazı, haradasın Aynazı? Aynazı, bu yaşda sənin qıskanan vaxtında Aynazı. Ay, ürək, ay, Çingiz. Ürək, Çingiz. Hələ teşkil ya. Çingiz, ürək. Gəl, gözlə. Ay, Çingiz. Vaxtıdır. Nəzəkən xanım, təhminə, tez olun, atanızın prostu butdur. Alınmadı. Səbuya getirin.
Hah, bakın. Valla. Özüm boşaltacağız. Yok iyi. Evin kişisini soruşal. Ali, ikdana şova fikirdi. Çıdan gelirdi. Ama kesinin yemeği hazırlayın. As bitti değil, bit kimi terpeme. Yemeği hazırlayın. Şah. Bili lisanlar da kendine. Bit gibi bir terpeme. Tamam Eli. He. Gel. Gel. Az kalın. Kaybı lan. Çay kaşığı. Ali. Ne var? Tanışılığa fikir ver. Eli oradan başla çünkü bu lanşu çıkartmayacağım ben. Kız Atası serialına baktınız. Kız Atası.